Türkiye'de baş vermiş zelzeleden zarar çekenlere destek məqsədiyle Azerbaycan'ın birinci vitse-prezidenti ve Heydar Aliyev Fondunun prezidenti Mehriban Hanım Aliyeva'nın gösterişine esasen Heydar Aliyev Fondu tarafından kardeş ülkeye humanitar yardım aparan təyyare yakın saatlerde faciye bölgesine yola düşecek. Təyyarede 36 ton müxtəlif yardımlar, o cümleden derman preparatları, oksigen maskaları, filtrli sistemler, sarğı materialları, onurğa taxtaları, ilkin yardım boyunlukları, xərək vs. daxil olmaqla tibbi lavazımat və avadanlıqlar, isti geyimlər və çadırlar zəlzələ faciəsindən zərər çəkənlərə çatdırılacaq.